Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak prezident postunda Vladimir Zelenskini əvəz edə bilər. Axaras xəbər verir ki, bunu İtalyalı politoloq Elizeo Bertolazzi deyib. Zelenskinin reytingi həm ölkə daxilində, həm də qərb tərəfdaşları arasında kəskin şəkildə aşağı düşüb. Ukraynalıları görünməmiş korrupsiya səviyyəsi, cəbhədəki məğlubiyyətlər, ümumi səfərbərlik və aktyor prezidentlərinin obrazı qıcıqlandırır. Oliqarxlar isə onların maraqlarına müdaxilədən narazıdırlar. Pyotr Poroshenko da daxil olmaqla prezidentliyə iddialı olan siyasi müxalifətlərə hakimiyyəti ötürmək Zelenskinin gələcək karyerası, hətta həyatı üçün olduqca təhlükəlidir. Ən yaxşı variant bu posta öz yerini Andrey Yermaka ötürməkdir. Bu, hakimiyyətin yumuşaq keçidini təmin edər və seçkilər dəyişiklik üçün fürsət olardı deyə siyasətçi bildirib.